Mən bir neçə gündür ki, başıma gələn hadisə ilə əlaqədar çox böyük şok keçirdim. Bəli. Ki, mən öz bir aydan çoxdur ki, mən Bakıda yox idim, oğlumun yanındaydım, xaricdə idim. Və mən gəldim, gələndən sonra burada işlərimi qaydasına qoyub, bayrama görə artıq əlbəttə ki, hər kəs kimi doğmalarımın, əzizlərimin qəbrini ziyarətə getdim. Və atamın qəbrini mən elə görəndə doğrusu bilmirəm. Mən əvvəla şok deyəndə ki, mən donmuşdum. Mən heç nə hiss eləmirdim, heç nə eşitmirdim. Və nə üçün? Bəlkə bu bir tozdur olub belə. Ya bir nədirsə, yəni ki, bu cür. Amma məhz belə deyirlər də, o pol kraskası deyirlər, nə deyirlər, bilmirəm. Onunla baş, yəni şəkli, onu, məzarın kimi aid olan o yazılarının məhz fırça ilə rənglənməsi, yerdə qalan özdə ağ və boz rəngi qatıblar. Yəni, orada əməlli başlı iş gedibdir. Və yerdə qalan deməli, şeydə, rəngi də sinə daşının üstündə töküblər. Sonra qəbrin aşağı hissəsindəki daşı təpi ilə vurublar, qırıblar şey, hissəsini hiss olunur. Çünki bəlkə də heç təpi ilə vurmayıblar. Bəlkə aparmaq istəyirmişlər, indi o qədər uğurlar var. Neynəsə, söküb içindəki naparacıydılar. Yox, o qəbir daşlarını uğurlar. Sözüm onda deyil, İlgiz. Sizin bu sözünüzə gətirib çıxartmaq istəyirəm. Və həmin anda təbii ki, təsadüfən jurnalistlərdən biri, mən əvvəlcə istədim, gedim polisə, nə bilim nə, sonra amma özümü çox pis hiss elədiyimə görə, yəni unutdum hər şeyi doğrusu. Təsadüfən Əfruzə mənə zəng eləyəndə, mən dedim, valla mən o halda deyiləm, belə-belə, o xəbər tutdu. Həmin vaxtı bir neçə kommentarlar var idi ki, doğrudan məni özümdən çox çıxartırdı, amma əsəblərim tarıma çəkilmiş. Ki bu artıq yeni mövsüm başlayır, özünə reklam eləyir. Yəqin kim, atası görəsən kimə nə eləyibsə gəlib buna belə eləyiblər. Bilirsiniz, hər kəs indi məsələn siz bir başqa versə deyirsiniz ki, məsələn onu hansısa qohumlar eləyib. Sayda xanım, bu məsələ haqqında, yəni bu sizin başınıza gələn hadisə haqqında biz balaca danışdıq, amma tam olaraq bizim heç birimizə aidin olmadı ki, əslində nə başlayıb. İndi görüntülər gətirsin ekranlara. Demək, hansı şəkildə bu nalayiq hərəkət baş verib? Yəni, bu ölmüş, dünyadan keçən insanın qəbrindən bunlar nə istəyirlər? Nə məsələdir bu? Yəni, o görüntülər gətirin ekranlara. Mənim atam ömür boyu çalışıb, işləyib. Bir vəzifəsi də olmayıb, sürücü olub. Dörd qız övladı böyüdüb. Əgər düşmənçiliklə mənə görə, atamın üzərindən mənim şərəf və ləyaqətimi təhqir eləmək üçün, mənə bir mesaj göndərmək üçün olunubsa, onda gör mən nə qədər böyük adamam. Hər kəsin gözünün içinə baxaraq və namusumla, qeyrətimlə deyirəm ki, mən bir kimsənin evini dağıtmadım. Mən bir kimsənin puluna girmədim, aldatmadım, oğurlamadım, təhqir etmədim. Buranın dörd bir tərəfində güllər əkilmişdi, qızıl güllər. Bugünsə biri yoxdur. Sən o qədər şərəfsizsən ki, bunu mənim kimi insanın düşündürə biləcək insan deyilsən. Çünki insan deyilsən. Buralarda fırlarım, qapımda bir yandırdım. Mavi, ağ, belə qarşıq rəyinə, elə bir şey kimsə oturub səliqə ilə rəngliyib də həvəslə belə. Qəsdən ondan bir şeydir bu. Mən belə fikirləşirəm. Atam gəlsin yuxuma və sadəcə mənə bir işarə versin ki, bunu kim edib? Mən bəlkə onu da sakitləşərəm. Məni vur. Olurmu? Məni öldür. Bax, bu yer mənim yerimdir. Amma onun nə günahı var?